Astara'da fəaliyyət göstərən folklor kollektivi öz milli adət-ənənələrini həm yaşadır, həm də davam etdirir. Kollektivin yaradıcısı Tərbiyə Şabanovadır. Tərbiyə Şabanova həm də Astara rayon Tarix Diyarşünaslıq Muzeyinin Kakalos kəndində yerləşən filialının da yaradıcısıdır. Tərbiyə xanımın öz şəxsi eksponatları hesabına yaratdığı bu muzey səliqəsi və zənginliyi ilə də diqqət çəkir. Eksponatlar demək olar mənim şəxsi eksponatlarımdır. Amma kənardan da gələnlər, məsələn, məktəbdə işlədiyim dövrdə müəllimlərimizdən gətirənlər olurdu, şagirdlərimizdən gətirənlər olurdu eksponatlar. Ən qədim eksponatlar gördüyünüz kakalı sözü ilə əlaqədardır. Ka talış dilində ev deməkdir. Los yığım deməkdir, yəni barama yığım. Kakalos evlər yığımı deməkdir. Buna görə gördüyünüz ekspozisiya başlanır. İlk burada insanlar maskən salanda bu kənddə belə evləri olub. Demək, ağacdan, yerli ağaclardan dirəklər və yabanı bitkilərdən onların örtükləri. Sonra tədricən inkişaf etdikcə başlayıblar ev məhşət əşyaları hazırlamağa, zəmbil toxumağa, həsir toxumağa.